Azərbaycan hərbiçiləri Qarabağın Şuşa rayonunda Xinşin, yəni Kirov kəndini Laçın Şuşa yolu ilə birləşdirən yolu nəzarət altına götürüblər. Eyni zamanda bu kəndi qonşu Metşen kəndi, yəni Mets Qaladarası ilə birləşdirən yol bağlanıb. Bu barədə dekabrın 14-də Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Azərbaycan hərbiçilərinin bu zonaya gəlməsi və vəziyyətin gərginləşməsi dekabrın 11-12-sində Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin və Müdafiə Nazirliyinin iki digər kənd, Xıçbert və Xintaxir, yəni Çayqala və Xintağlar kəndləri ərazisində həyata keçirdiyi antiterror əməliyyatından sonra baş verib. Bundan sonra Ermənistan tərəfi Azərbaycan hərbiçilərinin daha iki kəndi mühasirə aldığını və yerli sakinlərin bu kəndləri boşaltmağa başladığını bildirib. Ermənistan mənbələrinin məlumatına görə, Rusiya sülh məramlıları Azərbaycan tərəfi ilə danışıqlar aparırlar. Azərbaycan tərəfi isə hələlik bu məlumatları şərh etmir. Qarabağlı başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Qarabağlı başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır.